hayat saxla, səndən bir xahişim var. Məni bağışla, getməliyəm, işim var. Onda özümü təqdim edeyim sənə. Akşı bunun nə dəhli var, dur mənə. Valla qədişəm, qədişlərini qədişiyəm. Mən də bu məhlədə özümə bitkiyəm. Mənim kolkalarım çoxdur bazarda. Neyimə gərək, neyim vardı hər arda. Ala göz xanıma vurulmuşam mən. Sən Allah qoy gedim yorulmuşam mən. Sağlığıma imkanım da var mənim. Yalansa Allah sənə olsun qəni. Sən nə dedin, üzümü yana çevirdin. Sən ondan danış ki kimi sevirdin. Mənim istədiyim hur mələkdir. Soğanı bu sat mələk neyvə gərəkdir. Ölürəm məhmamlı matancu. Hələ o da ölür göğərdi saxtancu. Sən Allah mənə ver onun numrası. Sən onun yuxunda eşidərsən səsi. O da yöne kız özü də gəlir çıxdı. Vay at ondan bizi gördü karıqdı. Ne var ne açmışsız bazar məhlədə. Bazardan gələn biri var məhlədə. Ne deyir axı bu hinduşka oğrusu. O seni istəyir sözün doğrusu. Mənə yar olar qəpiyə güllə atanlar. Deyir xoşum gəlir mamlı matanlar. Yaşı neçədir? 50'dir, 55'dir. Onu bilirəm, aldı bala qədəşdir. Hadi bura bax, nə var, nə istəyirsən? Var pomidor, xiyar, nə istəyirsən? Pomidorun xiyarı saxla özün üçün. Ağaz ölürəm, çordu beni gözün üçün. Senin ona ay qədəş çatmaz imkanım. Hədi ginəm, oğlum sənin qurbanın. Üzük istəyirəm, qaşı 10 kara. Bu belə sürün patologi 10 min manat. Deniz kənarında imarət olsun. Problem deyir, təki qismət olsun. Signalı FIFA, qara limuzin maşın. Adam az qalır ki itirsin başı. Razısansa anamla söhbət eləyim. Onda gedin arvadla məsləhət eləyim. Ne oldu bala qədəş düşmədi tora. Əşi neysə söhbət eləyərik sonra.